Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiye'nin İraq'ın şimalındaki hərbi bazası raket hücumuna məruz qalıb. Report haber verir ki, bu barədə İraq'ın Şəfəq News haber portalı məlumat yayıb. Mosul şəhərinin şimal şərqindəki Başik bölgəsində yerləşən Zilkan bazasına 3 raket atılıb. Bildirilib ki, onlardan ikisi düşərgənin yaxınlığına, üçüncüsü isə bazaya bitişik dağın ətəyinə düşüb. İraq təhlükəsizlik qüvvələrinin bölmələri atəş açan qurğunun yerini müəyyənləşdirmək və hərbi obyektə raket atan cinayətkarları ələ keçirmək üçün əməliyyata başlayıb.